Ermənistanın işğal etdiyi ərazilərdə xalqın irisi və əmlaçına qarşı ağla sığmaz vandalizm, ekoloji soyqırım həyata keçirdikdən sonra hər hansı bir iddia irəli sürmək üçün mənəvi haqqı yoxdur. Bu sözləri Azərbaycan Respublikası prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Həkimət Haciyev Twitter hesabında yazıb. Ermənistan 2-ci Dünya Müharibəsini işğalçı dövlətləri kimi Azərbaycan xalqından üzr istəməli və Məsuliyyəti öz üzərinə götürməlidir deyə Hekmət Hacıyev bildirib.